Sumqayıtda dəhşətli qətl hadisəsi baş verib. 26 yaşlı şəxs xəstəxanaya girib. Palatada yatan qardaşı arvadının həyatına son qoyub. Təfərrüatlar sujetdə. Hadisə Sumqayıt Tibb Mərkəzinin təcili tibbi yardım xəstəxanasının travmatologiya şöbəsində baş verib. 26 yaşlı İsrail Rəsulov qardaşının həyat yoldaşı 23 yaşlı Cəmilə Rəsulovanı bıçaqla qətlə yetirib. Məlumata görə hadisə Aləm Naqişəsi zəminində baş verib. Məlumata görə avqustun 7-sində Cəmilə Rəsulova hündürlükdən yıxılma, sol kürək sümüyünün sınığı və sol diz oynağının əziyi diaqnozu ilə travmatologiya şöbəsinə yerləşdirilib. Ona müvafiq tibbi yardımlar göstərilib. Bugün isə İsrail Rəsulov xəstəxanaya gəlib. O, palataya daxil olaraq Cəmilə Rəsulova ilə söhbət edərkən boyun nahiyəsindən bıçaqla xəsarətlər yetirib. Ona tibbi yardımlar göstərilsə də həyatını xilas etmək mümkün olmayıb. Hadisə ilə bağlı Baş Prokurorluq da məlumat yayıb. Araşdırmalarla 1998-ci il təvəllüdlü İsrail Rəsulovun bıçaqla xəsarət yetirərək qohumu Cəmilə Rəsulovanı qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Sumqayıt Şəhər Prokurorluğunda cinayət işi başlanıb. İsrail Rəsulov iş üzrə şübhəli şəxs qismində saxlanılıb, istintaq davam edir. Gülçin Aslanlı, Pərviz Əliyev, Mələyin Qlablı, ATV Xəbər.